Dikkat dikkat, bu video geyim sahəsində çalışanlar və bu sahəyə marağı olanlar üçündür. Mən Pepi və bu günləri sizinlə konstruksiya sistemləri və üsulları haqqında danışacağım. Konstruksiya insan bədən səthini birbaşa müstəviyə köçürülməsi deməkdir. İnsan səthi nə deməkdir? Yəni bizim bədənimiz dəqiq həndəsi fiqur deyil. Qəliz fiqurdur. Ona görə də müəyyən hissələrdə dairələr ölçülərək, uzunluqlar ölçülərək, bunlar hamısı müəyyən sistemlə kağıza köçürülür. Və bu sistemlər fərqlidir. Yəni ölkədən ölkəyə dəyişir. Hər bir konstruksiya sisteminin mənfi və müsbət cəhətlərinə bir-bir nəzər salacaq. Deməli, birinci gəlin başlayaq. Müller and Son sistemindən 1-2 dənə ölçü aldıqdan sonra qalan digər ölçülər hamısı düsturlarla hesablanaraq tapılır. Bu isə işi biraz qəlizləşdirir. Çünki o düsturları məntiqi olaraq yadda saxlamaq qeyri-mümkündür. Alqoritmlər çoxdur. Həm vaxt tələb edir, həm də dəqiqlik tələb edir. Bu da işi birazcık çətinləşdirir. Əsasən Müller sistemini uç couture, yəni yüksək moda və daha individual şəkildə tikişlə məşğul olanlar istifadə edirlər. Çünki həmin sistem ön sınama tələb edir. Yəni, primer. Gəlin baxaq Sotşil sisteminə. Sotşil sistemi Ruslarındır, Rusiyanındır. Sovetin tərkibindəki ölkələr hamısı o sistemdən vaxtilə istifadə edirdi. Burada isə həm ölçülər, həm də düsturlar istifadə olunur. Əsasən də ən çox yer verilir ölçülərə. Və ölçülər nə qədər çox olduqca o qədər də sistem artıq dəqiqliyini itirir. Çünki sizin konstruksiyanızın dəqiqliyi sizi düzgün ölçü götürməyinizdən asılı olur. Əgər hansısa bir ölçünü səhv götürmüsünüzsə, konstruksiya artıq başdan sona səhv davam edir. Bu da artıq risk deməkdir. Yenə də Sotşil sistemi də düzdür setka üzərində qurulur, çirtir setkası üzərində və kat sistemlərində tətbiq eləmək olur proqramlarda. Amma yenə də ön sınama istəyir. Bundan əlavə İtalyan sistemi var. Məsələn, metod Burgo, metod nakolki də deyirlər, yəni yapışdırma üsulu. Yapışdırma üsuluyla modelin üzərindən bazı konstruksiyanı götürürsünüz, bazı qəlibləri və üzərindən dəyişikliklər edib fərqli modellər alırsınız. Bunu əsasən bu sistemi dizaynerlər və ya dizayner tələbələr istifadə edir. Çünki daha sürətli başa gəlir. Həmçinin də nisbətlər nəticəsində əmələ gəlir geyim. Yapon sistemi var. Məsələn, Yapon sistemi bildiyiniz kimi Yaponlar zaten minimalistikdir, geyimləri də minimalistikdir. Onların konstruksiya sistemləri çox sadədir, amma çox da əlverişli deyil. Çünki onların bazalarının üzərinə qəliz modellər modellədikdə tam da dəqiqliklə alınmır. Çünki onlar ümumiyyətlə millətcə çaşqalı korset və ya bədən tam saran donlar çox istifadə etmir. Etsələr də artıq onları başqa sistemlərin üzərindən qururlar, konstruksiya sistemləri. Bundan əlavə İngilis sistemi var, Fransız sistemi var, Esmod sistemi. Məsələn, Esmod sistemində də düsturlar və ölçülər bir yerdə istifadə olunur. Amma yenə də dəqiq deyil. Çünki daha çox yer orada verilir dizayna, modelləməyə və s. Yəni, qəlibləri yenə də ön sınama istəyir. Azərbaycan Fashion Lab sistemi, yəni AFL sistemi digər sistemlərdən nə ilə fərqlənir? Burada artıq minimum düstur istifadə olunur. Olunsa da onun bir məntiqi var. Niyə bu düstur bu formadadır? Həmçində ölçülər də minimum ölçülər istifadə olunur. Bütün hesablamaları kağız üzərində aparırıq və geyim biçilənə qədər onu dəyişməyə şansımız var. Bununla da dəqiq şəkildə qəliblər əldə olunur və o qəlibləri biçib 1 sm tikiş payı ilə tikib ideal şəkildə əynə oturtura bilirsiniz geyimi. Birinci dəfədən elə ilk dəfədən oturtura bilirsiniz. Üst bədən üçün 1-2 baza qəlib olur ki, onların üzərindən dəyişikliklər etməklə fərqli modelli geyimlər almaq mümkündür. Bu da daha praktikdir və həmçində konstruksiya sistemimiz bizim setka üzərində olduğu üçün çırçır olaraq bunu kat sistemlərində, müasir kat sistemlərində istifadə etmək mümkündür. Məsələn, Gerber kimi. Bildiyiniz kimi Gerber proqramı kütləvi istehsal üçün istifadə olunan proqramdır. Yəni, parçanı qatlayır 2 qat və orada başlayır mellə nələrsə çəkib biçməyə. Ustalar var ki, artıq parça üzərində biçib konkret modellərdə geyimlər hazırlayırlar. Məsələn,
dərzilərimiz də var. Çox təəssüflər olsun ki, birbaşa parçanın üzərində meşok kimi bir şey bişirlər, geyindirirlər insanın əyninə və oradan buradan başlayırlar iynəliyə tutmağa. Həm parça israf olur, həm də hələ dərzi özü də bilmir ki, o geyim ortaya çıxa biləcək yoxsa yox. Sinə üçün çökəkli payının enini ümumi şəkildə 3 qoyurlar. Və salam. Və bütün bədənlərdə onu təkrarlayırlar. Bu belə deyil, əzizlərim. Sinə həcmi ölçüdən ölçüyə dəyişir. Sinə böyüdükcə həmin o həcmi vermək üçün çökəkliyin, yəni qarsağın eni də dəyişməlidir və bu da müəyyən düsturlarla hesablanır. Yəni və ya ölçüdən ölçü çıxaraq hesablayırıq. Social sistemin istinadən deyirəm. Məsələn, bizim sistemdə düsturla hesablanır. Sinə dairəsini götürdükdən sonra onu düsturla hesablayıb tapa bilirik. Yəni heç bir sistemdə elə bir şey yoxdur ki, bütün bədənlərdə çökəkliyin, yəni qarsağın eni eyni rəqəm olaraq qalsın. Mütləq dəyişməlidir və bu insandan insana individual şəkildə dəyişir. Həmçinin də konstruksiyada bədənin onurğa quruluşu, çiyinlərinin duruşu, hər şey nəzərə alınmalıdır və bunlar hamısı konstruksiyada nəzərə alındıqdan sonra artıq onun mümkünatı yoxdur ki, geyim əynə ideal şəkildə oturmasın. Nəy bölməsinə yaza bilərsiniz. Həmçində başqa suallarınız varsa yaza bilərsiniz. Gələn növbəti videolarda onları cavablandıra bilərik. Hələlik.